Selamun aleyküm YouTube kanal abunəçilər, əkibu kələ opa singillər, omamısınız da, sağ salamatınızız da, sizlərdən bir iltimas, 2000 təpadəli isə xuvarınızda, like de misalizdən çıxarmayınızda, komentələrinə misalizdən çıxarmayınızda, mən bugün bamaza xılı opa təyiliyim, mən bismillahirrahmanirrahim. Mənə cigarları mənə çox uğurladı, fazla uğurladı. Paranızda kimdə olacaq kirəyindiydi, görmələr yurtdur alması. Rəyli bu uğurlayıqdı. Fazla uğurlusa, rəyli boladı. Zadan iltimas bir hərəkət qılınızda 2000 təşində qonuraqdan basılasalarız. Laikdən yetərizdən çıxarmanızda, komentarəniyəm. Mən də invalidki oradan qılınızda, mənə cigarları mənə çox uğurlamadı. Peşkədə qılayaqsan, peşkədə. Özüm bir invalid adam, köçəgə çıxalmıyman, küçük köçələrgə qoltuqda yoxda yürəman, cigarlarım. Mən də invalidkə oradan qılınızda, bir hərəkət qılınızda, mən də invalidkə oradan qoyarsalarınız, mənə cigarlarım. Mənə işte qoruladı cigarlarım. Cigarlarım, mənə qoruladı oldu. Çıraydı mənə, qarayınızda qıpqızıl oldu. İndi nabar piyozu taşıyımız. Bismillahirrahmanirrahim. Piyozu taşı aldık. İndi yaxşılar aralaşır olağımız bana cigarlar. Keşkede kılayalım. Bismillahirrahmanirrahim. Cigarların təyər oldu, mənə özünün dəmimən şirayla taza pişdi cigarlar. Böyle hərəkət qılınızda bir 2000 tə qonqıraqçanı basu varınızda, like deyəm, insələrizdən çıxarmayınızda, komentələniyəm, mənə cigarların. Qələ opa singillərim, kəngizlər, mənə oqatqa. Mana karam çümçe, sevizli çümçe, özüm kolda tayyorladım. Magazindeki yemez, ama şu videoyu özüm koldan kegençe özüm kıldım. Şuna karam çümçeni hem sevizli çümçeni hem tayyorladım. O ufaklığım özüm kılıp tayyorladım. Bana işte ayakta uzatıp oturadı demenizler. Ama şu ayağım özü kayırılmıydı bu çap ayağım. Bu çap ayağı kayırılmıydı. Ama işte oturup peşken altta avukat kılamam. Oçakı çıkalmıyım. Peşkede alıp peşkede kılamam özüm. Mənə şü səhvərdə yürgən əkə ülkələr apa singillərim kürsə, qıldan ki gəncə pişi yordan qısə, özümdə təbabat qısam deyim mən əkə ülkələr apa singillərim. Gəyinizdə küçə hərəkət qılıb, qıldan ki gəncə yordan qıvasələriniz, əkə ülkələr apa singillərim. Mənə şü kanalam, YouTube kanalam özümdə namında açqanmam. Özümdə namından açqanım yox, özümdə kanalım. Şu səhvədə yürgən əkə ülkələr apa singillərim kürsə, piçik qoldan ki gəncə yordan qovarsa deyim mən də əkə ülkələr apa singillərim. Mənə şu ayağımda klasik qoyamız yaptı, klasik. 5000 dolar deyən Özbekistanda. Üçün üçün qoldan ki gəncə köçələrə çıxalmanın üçün qoldan ki gəncə nəşə üydə pişirdiklər pişirib, qoldan ki gəncə qılıb sizlərə qosat yapan, qoldan ki gəncə mənə ki yengizlər əkə ülkələr apa singillərim. Həmmələriz ki yaxınlı işləxar.